Ermənistan ordusu cəbhənin tərtəs istiqamətində yaşayış məntəqələrini atəşə tutmaqda davam edir. Cəbhə bölgəsində düşmənin atdığı mərmilərdən biri Tərtər şəhərinin mərkəzində avtovağzalın qarşısına düşüb. Nəticədə 1982-ci il təvəllüdlü Həsənov Zabil Məhəmmədoğlu həlak olmuş, avtovağzala ciddi ziyan dəymişdi. Faktla bağlı Tərtər rayon prokurorluğunda Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanmışdı. Hazırda prokurorluq əməkdaşları tərəfindən döyüş şəraitində mümkün olan bütün istintaq əməliyyat tədbirləri həyata keçirilir. Azərbaycan Respublikasının baş prokurorluğu tərəfindən ordumuza və dinc əhaliyə qarşı cinayət törətmiş təxribatçı erməni birləşmələrinin hərbi qulluqçularının beynəlxalq hüquq normaları çərçivəsində məsuliyyətə cəlb edilmələri üçün bütün zəruri tədbirlərin görülməsi təmin edilir. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələrinin işğal altında olan torpaqlarımızda tutduqları mövqelərinə gecə ərzində bölmələrimiz tərəfindən sarsıcı artilleriya zərbələri indirilib. Nazirliyin rəsmi məlumatında bildirilib ki, düşmənin müxtəlif istiqamətlərdə hərəkət edən hərbi kolonları bölmələrimiz tərəfindən məhv edilib. Elvin Güloğlanoğlu, Baku TV.